yaş üstüne yaş gelir ama boy artmır. Bugün en büyük problemlerden biri de budur. Uşaq yaşa dolur, 18 yaşına çatır, boyu 1.20, 1 metr 30 santimetr olur. Bunun əvvəllər çarəsi yox idi, amma indi var. İcbari tibbi sığortanın xidmətlər zərfinə daxil olmasa da, boy problemi olan uşaqlar pulsuz preparatla təmin edilir. Boy artmayan uşaqların fiziki inkişafı necə dəstəklənir? Baxaq. Mənim uşağım da artıq uzun illərdir ki, bu boy hormonu çatışmazlığından əziyyət çəkirdi. Biz əvvəl-əvvəl deməli, bunun uşağın müalicəsini İstanbulda başladıq və İstanbulda dərmanları öz hesabımıza yəni alırdıq, onun müalicəsini burada davam elətdirirdik. Və 2021-in avqustuna qədər biz bu vəsaiti öz hesabımız hesabına qarşılamağa çalışmışıq. Artıq boy hormonu çatışmazlığından əziyyət çəkən uşaqlar dövlət hesabına müalicə olunur. Bu, icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olmasa da, uşaqların fiziki inkişafından geri qalmasının qarşısını almaq, boy qısalığı problemini erkən aşkarlamaq məqsədi ilə onlara pulsuz dərman verilir. Uşağınızın neçə yaşı var, boyu nə qədər? Uşağın 15 yaşı var, boyu balancadır, 1.30-dur. İndi bu iğnəni elə bil iyul ayından vururuq. İyul ayından bəri 8 santı artıb uşağın boyu. Böyük nəticədir. Ayda neçə dəfə istifadə edirsiniz? Bir ayda 3 dənə ampula. Respublika Endokrinoloji Mərkəzinin baş həkimi Babək Salih Qənnadi bildirdi ki, ölkədə stomatotrop hormonu çatışmazlığı diaqnozu qoyulan 480 uşaq pulsuz müalicə alır. Gələcəkdə bu sayın artırılması planlaşdırılır. Çünki boy çatışmazlığı problemi olan uşaqların sayı çoxdur. Boy hormonunu isə ailələr, çoxlu ailələr ala bilmirdilər. Çünki qiyməti çox baxıydı. Bir aya əgər 3 qələm şpriç qələm gedirsə, hər bir şpriç qələmin qiyməti 300 manat idi, 250 manat idi və çox ailələr bu özlərinə bunu necə deyirlər, ala bilmirdilər uşaqlar üçün və uşaqlar boydan geri qalırdılar. Biz 14-cü ildən bu məsələ üzərində işləyirdik və keçən ildən bu məsələ öz həllini tapdı. Keçən il 74 nəfər bizdə demək qeydiyyata alındı. Vətəndaşlar eyni zamanda öz uşaqlarını birbaşa olaraq Respublika Endokrinoloji Mərkəzə və eyni zamanda qeydiyyatda olduğu tibb məsələlərində ailə həkimlərinin göstərişi əsasında ixtisaslı həkim müayinəsinə yönləndirilə bilərlər və orada əgər uşaqlarda boy hormonu çatışmazlığı aşkarlanarsa, dərhal uşaqlar komissiya çərçivəsində yenidən müayinədən keçirilib və tibbi göstəriş əsasında bu dərmanlarla təchiz olunacaqlar. Qeyd edək ki, boy hormonu dərmanı Danimarkadan gətirilir. Preparat soyuducuda 2-4 dərəcə temperaturda saxlanmalıdır. Turanə Tağızadə, Rüfət Məmmədov, ATV Xəbər.